Səxavət olmasa, bəlkə mən tamam bir başqa insan olardım. Qəbirsanlığa getdim, çökmüş qəbirlər. Onlar hamısı qəlpə yerlər. Kövrəylik, sevinç, şükranlıq və qürur dolanlar. Bu 30 ildir ki, mən bu yolu gözləyirdim. Vətənin dadı damağına qaydan Qarabağ cəmatı. Otların da başqa iyi gəl, and olsun Allah. İncə yığmışdım orada. Doğma havada cilvələnən səslər. Heç doymayır gözüm dağlara. Ağdamın gözü sayılan bu cənnət məkanı siz də görün. Nə qədər gəzsən dağları, tükənməz ürəyin sevdası burada. Ağdam və mən yeni mövsümdə Abdal Gülavlıdan başlayacaq. 8 oktyabr, saat 18-də ATV-də.